Yolumuz Qubanın Gürdah kəndinədir. Gürdah kəndi Qubanın ən turistik məkanlarındandır. Gürdah kəndinin sehrinə hələ 2017-ci ildən düşmüşdük. Kiçik Qafqaz sıra dağlarının əhatəsində, meşələrlə əhatələnən gözəl Gürdah kəndinin doğal bir gözəlliyə sahib olması bizi ofsunlamışdı. O zaman Gürdah kəndindəki şəlalənin sorağı ilə gedirdi yora. Hər zaman olduğu kimi çölçü klubu az bilinən və az tanınan yerə axın edirdi. Bir çölçü kimi getmişdim o zaman Gürdaha. Qubadan 40 kilometrə yaxın məsafədə yerləşən bu kənddəki gözəlliklərdən niyə çoxlarının xəbərinin olmadığı məsələsi gün kimi aydın idi. Kənd tam bir yolsuzluq həyatı yaşayırdı. Hətta bu kənddə və kənddəki şəlaləyə getməyin özünün ekstremal idman olduğunu o yolda anladım. Meşələrdən, çaylardan keçmişdi onda. Yol boyu çoxlu şəfalı bitkilər görmüşdüm və çölçü klubunun Gürdah şəlaləsinə etdiyi axından sonra bir daha əmin olmuşdum ki, cənnət kimi gözəllikləri dünyanın heç yerində axtarmaq lazım deyil. Bu gözəlliklərə Azərbaycanın hər yerində rast gəlmək olar, tək görməyi bilək. Bundan sonra Gürdaha getmək bir də nəsib oldu mənə. Bu isə ötən ilin yay ayında baş verdi. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev sakinləri narahat edən məsələlərlə bağlı bu kənddə səyyar qəbul keçirəndə. Bu, kənd sakinləri üçün də bir yenilik olmuşdu. Çünki kənd sakinlərini heyrətləndirən bir hadisə baş vermişdi. Kəndin mövcud olduğu bu neçə ildə ilk dəfə rayon rəhbəri bu kəndə səfər edirdi. Rayon rəhbərinin bura səfəri çərçivəsində məlum oldu ki, bir zamanlar bu kənddə çox sakin yaşamasına baxmayaraq, indi burada yolsuzluq olduğu üçün gənclər kəndi tərk edib və hazırda kənddə çox az insan yaşayır. Beləliklə də elə səyyar qəbuldan dərhal sonra Qubadan Gürdaha gedən yollar təcili təmir olunmağa başladı. Xanəgah kəndinə kimi yol əsaslı təmir olunaraq asfalt döşəndi, Gürdahın özünə qalxan dağ yolu isə genişləndirilərək istifadəyə yararlı hala salındı. Bu kəndin turizm potensialının geniş olduğunu ilk kəşf edənlər isə çölçülər oldular. Çünki Gürdah şəlaləsinə bir dəfə edilən axından sonra çölçülərlə birgə bir daha ora getmək istəyənlərin sayı artdı. Budur, biz yenə Gürdah yolundayıq. 2017-2018-ci illərdən sonra 2019-cu ilin gözəl bir bahar günündə yenidən bu kəndə getmək istəyi yarandı içimizdə. Və elə düşündüyümüz anda da çəkiliş qrupumuzla yola düşdük. Sözün həqiqi mənasında dağlar aşıb dərələr keçdik, buz kimi dağ çaylarından keçdik. Hər dağı dolaşıb, hər çayı keçdikdə isə içimiz fərəhlandı, şənləndik. Buralar çox dəyişmişdi. İndi insanın yolun gözəlliyindən doyunca zövq almasına heç nə mane olmurdu. Az getdik, çox getdik. Düz xanəgaha kimi yol gəldik. Həm də yolsuzluq maşınına ehtiyac duymadan. Nəhayət gəlib Gürdaha qonşu olan xanəgaha çatdıq. Xanəgah kəndindəki yaşı çox qədim olan daşlar, qaya parçaları, uzun ömürlü üstünü artıq mamır basan ağaclar qarşıda bizi necə gözəlliklərin gözlədiyindən xəbər verirdi. Bəli, dəyərli izləyicilər, biz Gürdah yolundayıq. Gürdah kəndinə gedən yolun üstündə qədim Xanəgah kəndi yerləşir. Bu Xanəgah kəndinin səfalı təbiəti ilə bərabər yaşı da çox qədimdir. Elə yaşından mən arxadakı bu qaya parçası xəbər verir. Xanəgah kəndinin gözəl havasından, buz kimi minerallarla bol bulaq suyundan dadıb yol aldıq əfsanəvi Gürdah kəndinə. Xanəgah kəndinə kimi heç yerdə qar görməsək də, hər yerdən yazın ruhu duyulsa da, Gürdah tam fərqli idi. Burada ağaclar tumurcuqlasa da, dağlar öz ağ örpəyini Gürdahın üzərindən açmamışdı. Bəli, dəyərli izləyicilər, gördüyünüz kimi biz artıq mənzil başına yetişmişik. Gürdah kəndindəyik. Gürdah kəndi gördüyünüz kimi Qafqaz sıra dağlarının ətəyindədir. Gürdah kəndi Qubanın şəhər mərkəzindən 40 kilometr məsafədə yerləşir. Hazırda 32 ev qalıb. Əhalisinin əksəriyyəti köçərlərdir. Maldarlıq və biçinciliklə məşğul olurlar. 32 təsərrüfat mövcudu yaşayır. Əhalinin sayı varsa 350 nəfərə yaxındır. 350 nəfərə yaxın əhalisi var. Gürdah kəndi yaş qədim etibarlığına əvvəllər yuxarı tərəfdə olub. Qədim sərsərə adlanan yerdə yerləşib, sonradan əhali bura məskunlaşıb. Gürdah bu
farsça, məsələn, tat dilində gür dağardır. Yəni, dörd ətrafı dağ. Belə, belə məna verir. Bizim Girdağ Şahdağ Milli Parkın ərazisini keçib gəlirik. Şahdağ Milli Parkı içindədir bizim kənd. Bizim gözəl şəlaləmiz var. Belə mənzərəli qayalar, meşələr, bunlar yaşıllıq olan yerlərdir. Bizim xalqdakı əsas maldarlıqdır burada. Qoyundur, maldarlıqdır, heyvanatla dolanırlar. Arı saxlayan arı saxlayır. Belə bərəkətli yerdir, yaxşı yerlərdir bizim yerlər. Turistlərin ən maraqlı yerləri bizim kəndlərdir. Çəkiliş qrupumuzu görən kənd sakinləri çox sevinmişdilər. Kəndə gəldiyimizin sorağını alıb, bizi elə kəndin girəcəyində qarşılayan kənd sakinlərinin bu sevinclərinin bir səbəbi qonaqpərvər olmaları idisə, digər bir səbəbi yolsuzluq şəraitindən qurtulduqlarını paylaşa bilmək idi. Girdağ kənti, gözəl kənti gördüyünüz kimi, biz bu vaxta çox əziyyətlər çəkmişik. Bu balaca qalmağı kəndimiz əsas budur ki, yolumuz olmayıb. Bu daşlı yolu bizi çəkiblər, indi birazca işimiz yaxşıdır. Qabaqlar çox əziyyətlər çəkmişik. Xəstələrimizi biz məsələn rayona çatdıra bilmirdik. Kəndin bir dəfə problemi yol idi. Yəni burada yol olmamışdan qabaq buna atla, eşşəklə yəni gediş-gəliş nətər görürsüz ki, bu çox pis vəziyyətdə idi. İndi azadı gedib yarlıq bir yol. Bizim cavanlar çoxu yol olmadığına görə, çoxu köçüb gedib, burada şərait olmadığına görə, çox zəhmətlər çəkdiyinə görə hamısı köçüb getmişdi. Hal-hazırda indi keçən il 2018-ci ilin iyun ayında bizim yola start verildi. Yol yaxşıca, icra başçımızın köməkliyi ilə yolumuz bərpa olundu. Biz də çox şən idik. Bu kəndə çətinliksiz getdiyimiz üçün, bir də insanların üzündəki o sevinci gördüyümüz üçün. Anladıq ki, kənd sakinlərinin bir sevinci də kəndlərindəki göz oxşayan gözəlliklərdən indi çoxlarının xəbər tuta biləcəyi, bu gözəlliyi başqaları ilə paylaşa biləcəklərindən doğan sevincdir.